أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد Bugün inşallah İmam Nevevi'nin 40 hadis kitabından 6. hadisi götürüyor Allah'ın izninden. 6. hadis beledi ki عن أبي عبد الله النعمان بن بشير رضي الله عنهما قال سمعت رسول الله صلى الله عليه وسلم يقول إن الحلال بين وإن الحرام بين وبينهما مشتبهات لا يعلمهن كثير من الناس فمن اتقى الشبهات استبرأ لدينه وعرضه ومن وقع في الشبهات وقع في الحرام كالراعي يرعى حول الحمى يوشك أن يرتع فيه ألا وإن لكل ملك حمى ألا وإن حمى الله محارمه ألا وإن في الجسد مضغة إذا صلحت صلح الجسد كله وإذا فسدت فسد الجسد كله رواه البخاري ومسلم النعمان بن بشير رضي الله عنه der ki Peygamber sallallahu aleyhi ve sellemin bile dediğini işittim. Hakikaten de halal da bellidir, haram da bellidir. Ancak bunların arasında şüpheli işler var ki insanların çoxusu onları bilmir. Ve her kim şüpheli işlerden uzak olarsa dinini ve ismetini korumuş olar. Ve her kim de şüpheli işe dalarsa harama dalmış olar. Necə ki çoban heyvanını qoruğun kenarında otarır ve az kalır ki koyunlar qoruğa girsin. Ve bilin ki her bir hükümdarın da qoruğu var. Ve bilin ki Allah'ın da qoruğu haram buyurduğu şeylerdir. Ve bedende bir ət parçası var ki eğer o islah edilirse bütün beden islah olar. Əgər o çorlanarsa, bütün bədən çorlanar və bu da qəlbdir. Yəni, bu ət parçası da qəlbdir. Və hədisi İmam Buxari və İmam Müslim rəvayət etmişdir öz səhih kitablarında. Nu'man ibn Bəşir radiyallahu anhu Peyğəmbəri sallallahu aleyhi ve sellem səhabəsi idi və bu hədisi Peyğəmbər sallallahu aleyhi ve sellemdən 8 yaşında eşitmişdi. 8 yaşında eşidib və sonra bu hədisi rəvayət edib. Yəni, səhabələr də uşaq yaşından hədisi öyrənilmişlər, əzbərləyilmişlər, yəni elmi həris idilər. Və həmçinin bu hədisdə dəlildir ki, yəni hökmlər üç qismə bölünür. Birincisi, yəni hökmü halal olanlar. Yəni hamıya bəllidir ki, bu şeylərin hökmü halaldır. Məsələn, xurma, balıq və s. bunların hökmü hamıya halaldır və bəllidir. İkincisi, haramlığı hər kəsə bəlli olan şeylər. Məsələn, içki içmək, zina eləmək, oğurluq eləmək və s. bunların da haramlığı hər kəsə bəllidir. Və üçüncüsü də şübhəli olan şeylərdir. Yəni, halal və yaxud da haram olduğu bəlli olmayandı. Kimə bəlli olmayandı? Hamıya deyil. Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə nə deyir? Deyir ki, insanların çoxu bunu bilməzlər. Yəni, hamısı demir. Yəni, bilənlər var ki, bunlar halaldır ya haramdır. Ancaq insanların çoxu bunu bilmir. Çünki insanların çoxu onun hökmünü bilmir. Və yaxud da o mövzuda hədis bilmir, ayə bilmir. Onlara çatmayıb. Ancaq alimlər, elm əhli bunun halallığını və yaxud da haramlığını hansısa hədisdən, ayədən və yaxud da qiyasdan və yaxud da icmadan bilirlər hökmünü. Və müsəlman da belə şübhəli işlə üz-üzə gələndə onu tərk eləməlidir, hökmünü öyrənənə qədər, çünki o harama düşər onu eləsə. Və bu şübhəli işə dair İbn Rəcəb rahimehullah öz şərhində eynəni misal çəkir. Əl-eynə nədir? Məsələn, eynəni çox adam bilmir. Eynənin üz-üzə gələndə də zahirən halal bir şey oxşur, amma faizdir. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisdə buyurur ki: "İza təbayətum bil ayna və axadtum əznabəl baqar və rəzitum biz zər'ə və tərəktum el cihad sallallahu aleykum zullan la yenzəhu hətta tərcəu ilə dinikum." Deyir ki, əgər siz ayna ilə məşğul olsanız, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, əgər elə bir vaxt gəlsə ki, siz ayna ilə məşğul olacaqsınız və dünyanın dalınca qatacaqsınız və dünyadan razı qalacaqsınız və cihadı tərk edəcəksiniz, Allah Subhanahu taala sizə zəlillik göndərəcək və siz öz dininizə qayıtmayana qədər Allah Subhanahu taala sizdən o zəlilliyi götürməz. Yəni ayna böyük günahlardandır. Eynə faizin bir növüdür, ancaq zahirən halal bir şey oxşayır. Zahirən baxırsan ki, problemi deyil, amma haramdır, böyük günahlardandır. Və İbn Rəcəb rəhməhullah eynəni misal gətirir öz şərhində. Eynə nədir? Eynə sən satıcıdan bir malı alırsan kreditlə, yəni nisiyə alırsan və sonra həmin malı daha ucuz qiymətə onun özünə satırsan. Məsələn, sən maşın satırsan 50 minə, mənə də pul lazımdır. 40 min pul lazımdır, məsələn. Mən gəlib maşını səndən nisiyə alıram 50 minə, pulunu 2 ilə vermək şərtindən. Mən sənə 50 min borçluyam. Sonra maşının özünü sənə təzdən 40 min nəqd pula satıram. Səndən 40 mini götürüb gedirəm, amma sənə 50 min borçluyam. Zahirən bu halal bir şey oxşa bilər, amma məsələnə dərin baxsaq görərik ki, bu ribadır. Yəni mən səndən 40 min aldım.
hilecerri elədim də. Yəni 40 min istəyib, sonra demədim 2 ilə 50 min qaytaracağam. Sadəcə olaraq güya səndən maşını aldım 50 minə. 2 ilə qaytarmaq şərtindən pulunu və sənə özünə verirəm maşını. 40 minə sən mənə nağd pul verirsən və yenə də mən sənə 50 min borçlu qalıram. Yəni bu faizdir və bu da böyük günahlardandır. Və bu da şübhəli işlərdəndir ki, yenə də Quran və sünnəyə qayıtmaq lazım olur. Ancaq bundan əlavə, yəni Quran və sünnədə olan hökmlərin hamısı bəllidir. Yəni hər şeyin hökmü bəllidir. Elhamdülillah. Allah Subhanahu taala Quran-Kərimdə deyir ki: "Və nəzzəlnə əleykəl kitabə tibyanən likulli şeyin və hudə və rəhmətən və buşra lilmuslimin." Biz kitabı sənə hər şey üçün bir izah, müsəlmanlara da doğru yol göstəricisi, mərhəmət və müjdə olaraq nazil etdik. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Mən sizə gecəsi gündüzü kimi aydın olan bir din qoyub gedirəm. Bu haqq yoldan yalnız həlak olan kimsələr azarlar." Və kim də şübhəli işlərdən çəkilərsə, orada hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "İstəbra əlidinihi və irdi." Yəni o insan istəbra bəraət qazanmaq deməkdir. Yəni kim şübhəli işdən uzaq olarsa, həm din, həm də dünya işlərində naqis əməllərinə görə bəraət qazanmış olar. Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Kim də şübhəli işlərə dalarsa, harama dalmış olar." Yəni şübhəli işlər səni haram iş görməyə gətirib çıxarır. Peyğəmbər sallallahu əleyhi və səlləm də burada misal çəkir ki, çoban qoyunlarını qoruğun ətrafında otarır. Yəni bir hökmdarın qoruğunun ətrafında otarır. Və o qoyunlar o hökmdarın qoruğu daha gözəl olur axı. Yəni o qoruğu görsə, o qoyunlar ora girəcəklər və hökmdar nə edəcək? Çobanı cəzalandıracaq. Və ona görə onun üçün xeyri olandır ki, o oradan uzaqlaşsın. Başqa yerdə getsin, otarsın qoyunlarını. Və eyni ilə də bir müsəlman və Allah Subhanahu qoruğu nədir? Onun haram buyurduğu şeylərdir. Yəni Allahın haramlarına yaxın durmursan, çünki sən də cəzalana bilərsən qiyamət günü və yaxud da qəbirdə bu haramlara görə. Həmçinin şübhəli işlərə yaxınlaşan adam özü də hiss etmədən harama dalır və elə güman eləyir ki, o yaxşı iş görür. Və həmçinin adamın yaxınlaşdığı şübhəli işlər onu harama yaxınlaşdırır və o şəriətə müxalif əməl etdikcə kiçik fəsaddan böyük fəsada doğru gedir. Və Allah Subhanahu Quran-Kərimdə deyir ki, buna misal olaraq Bəqərə surasında onlara zəlillik və düşkünlük üz verdi, üstəlik onlar Allahın qəzabına düçar oldular. Bu cəza ona görə idi ki, onlar Allahın ayələrinə küfr etdilər və peyğəmbərləri haqsız yerə öldürdülər. Bu onların asi olduqlarına və həddi aşdıqlarına görə idi. Yəni bu insanlar əvvəlcə asili yerədilər, sonra küfr edirlər və sonra gəlirlər peyğəmbərləri öldürürlər. Yəni xırda-xırda başlayır, sonra böyük əməllərə gəlir. Və həmçinin Allah Subhanahu taala Ənam surəsində deyir ki, müşriklərin Allahdan savayı tapındıqları bütlərini söyməyin, yoxsa onlar da elimsiz olaraq düşməncəsinə Allahı söyərlər. Yəni sən bütün fəsada açılacaq qapılara yaxın durmursan. Yəni bütün fəsada açılacaq qapıları bağlayırsan. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim şübhəli işlərə dalarsa harama dalmış olar. Başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləmin başqa bir hədisində bu daha geniş izah olunur və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Allah doğru yola aid bir məsəl çəkdi. Bu yolun hər tərəfində bir divar var və həmin divarlarda açıq qapılar və qapıların da üstündən sallanmış pərdələr var. Və yolun başında dayanmış bir nəfər insanları çağırıb, ey insanlar, hamınız bu yolla gedin və firqələrə bölünməyin, deyir. Və digər dəvətçi də yolun üstündə dayanıb bunlara nəzarət edir. Və kimsə o qapılardan birini açmaq istəyəndə, ona vay sənin halına o qapını açma, əgər sən onu açsan, mütləq ora girəcəksən, deyir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm davam edib deyir ki, bu yol İslam dinidir. Və divarlar da Allahın qoyduğu hüdudlardır, qayda qanunlardır, açıq qapılar da Allahın haram buyurduqlarıdır. Yolun başında dayanan çağırışçı da Allahın kitabıdır və yolun üstündə duran nəzarətçi də Allahın hər bir müsəlmanın qəlbinə təyin etdiyi məsləhətçidir. Yəni, bir doğru yoldur, yəni o doğru yolundan tutub gedirsən, Allahın haram buyurduğu qapılara yaxınlaşmırsan, səhlənkarlıq edib, məsələn, harama yaxınlaşmırsan. Allah Subhanahu Quran-ı Kərimdə deyir, deyir ki, zinaya yaxınlaşmayın. Yəni, Allah Subhanahu demədi, zina eləməyin, deyir, zinaya yaxınlaşmayın. Yəni, onu aparan bütün yollardan uzaq durursan, məsələn, naməhrəm qadından tək qalmaq və s. Yəni, bütün ora aparan yolları bağlayırsan. Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bədəndə bir ət parçası var ki, o islah olarsa, bütün bədən islah olar və o körlanarsa, bütün bədən körlanar. Və buradan bu hədisdən başa düşülür ki, insanın əməli onun qəlbindən xəbər verir. Və bu hədisdə də cahillərə və yaxud da bu sözü deyənlərə böyük bir
Yəni ibrət olmalıdır ki, çox adam deyir ki, əsas qəlbin təmiz olsun. Yəni bütün haramları eləyir, hətta namaz qılmır, deyir əsas qəlbin təmiz olsun. Əslində bu doğru anlayış deyil. Yəni insanın əməlləri onun qəlbindən xəbər verir. Əgər insanın əməlləri pisdirsə, asilikdirsə, ibadətdən uzaqdırsa, günahlardadırsa, deməli onun qəlbi də korlanıb. Onun qəlbi də yaxşı deyil. Həmçinin hətta insanlar arasında belə, məsələn, pis işlərlə məşğul olan biri, günahla məşğul olan biri, kim güya ona deyir ki, filan kəs təmiz adamdır. Yəni artıq o da o cür tanınır. Həmçinin bütün əzaları qəlb idarə edir. Necə ki, Əbu Hüreyrə radiyallahu anh deyir ki, qəlb padişahdır, əzalar da onun əsgərləridir. Padişah düzələrsə, əsgərlər də düzələr. Yox, əgər körlanarsa, əsgərlər də körlanar. Və bu da o deməkdir ki, ağıl başda yox, qəlbdə olur. Necə ki, Allah subhanahu taala Həd surəsində buyurur ki, məgər onlar yer üzündə gəzib dolaşmırlarmı ki, düşünən qəlbləri və eşidən qulaqları olsun. Əslində gözlər kör olmur, lakin köksülərdəki qəlblər kör olur. Həmçinin Allah subhanahu taala Ərəf surəsində deyir ki, biz cəhənnəm üçün bir çox cinlər və insanlar yaratdıq. Onların qəlbləri var, lakin onunla anlamazlar. Yəni qəlbləri ilə anlamazlar. Yəni bu ayələrdən də açıq-aşkar görünür ki, insanın qəlbi düşünür. Yəni ağıl insanın qəlbində olur. Həmçinin İbn Həcər rəhməhullah Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisində bədəndə bir ət parçası var ki, yaxşı olarsa bütün bədən yaxşı olar, körlanarsa bütün bədən körlanar. O ət parçası qəlbdir deyəndə buyurur ki, bu hədis qəlbin olduqca qiymətli olduğuna və onun islah olunmasının zəruriliyinə, istəlik insanın pak ruzi qazanmaqda onun böyük rolu olduğuna dəlalət edir. Və həmçinin insan qəlbini qorumaq üçün də haramlardan da uzaq durmalıdır və haram yeməkdən də uzaq durmalıdır. Əbu Dərdə radiyallahu anhu demişdir ki, insan təqvasının kamilliyi ondandır ki, ən xırda günahdan belə çəkinsin. Hətta özünə halal gördüyü, lakin haramlığına ehtiyat etdiyi işlərdən də çəkinməlidir ki, özü ilə haram işlər arasında bir sədd çəksin. Sonra İbn Umar radiyallahu anhu deyir ki, mən özümlə haramlar arasında halal işləri sədd çəkirəm ki, harama dalmayım. Həmçinin Həsən Əl-Basri rəhməhullah deyir ki, müttəqilər haramlığına dair şübhə etdikləri bir çox halal şeyləri tərk etdiyinə görə təqvaya yiyələnmişdir. Yəni, bu çox gözəl sözdür. Bir də qayda, müttəqilər haramlığına dair, yəni halal şeylərdir, ancaq şübhə edirlər ki, bəlkə haramdır. Şübhədən dolayı halal şeyləri də tərk elədiklərinə görə təqvaya yiyələnmişlər. Həmçinin Sufiyyən ibn Uyeynə rəhməhullah deyir ki, müttəqilər çəkinilməsi vacib olmayan işlərdən çəkindiklərinə görə müttəqi adlanmışlar. Və Allah subhanahu taala bizim də əməllərimizi, qəlblərimizi islah eləsin. Allah subhanahu taala bizi eşidib faydalılardan eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed.